Qızlar, sizə elə mükəmməl ləkə kremi hazırlatmışam ki, adından da məlum olduğu kimi bio iksirdir. Dünyada belə güclü krem olmayıb olmayacaq da. İndiyə kimi gördüyünüz bütün kremləri unudun. Kosmetoloqların bacarmadığı ən çətin ləkələrin öhdəsindən gələ bilir. Bu krem bizim istəyimizə uyğun güclü tərkibdədir. Effektinə qaranti edilir. Hər kəsin 100% razı qalacağı məhsuldur. Bu möcüzə krem melazma, hamiləlik, günəş, yaşlılıq, lazer, çil və ən çətin ləkələri çox tez aparır. Qırışı məsaməni yox edir, nəmləndirir, dəri altı səpkiləri aradan götürür. Dərinin şişə kimi parlaq edir, tanan kremə qətiyyən ehtiyac qalmır. Tərkibi təbii və çox zəngindir. Bir qutuda 6 assortimenti var. Vitamin və minerallar yapon bitkiləri tərkibində olan kremi, arbitin serumu, kollagen serumu, niasinamid kapsulu, kajik asid kapsulu, təbii tərkibli sabunu. Kremin içinə dərmanlar qatılır, sabunla yuyulub krem çəkilir. Bir həftəyə ləkəyə qırışa meydan oxuyur.